Ukrayna silahlı qüvvələri Krımın Cankoy rayonunda işğalçı Rus ordusunun silah-sursat ambarına raket zərbəsi endirməsi ərazidə yaşayan ruslar arasında təşvişlə qarşılanıb. Sosial şəbəkələrdə Krımda yaşayan rusların partlayışın həyəcanlı izləməsini əks etdirən görüntülər yayılıb. Qeyd edək ki, bir neçə gün əvvəl Ukrayna silahlı qüvvələrinin Krımda aerodroma raket zərbəsi endirməsi rusların ərazini tərk edib Rusiyaya üz tutmasına səbəb olub. Автобус шевелится. Че? Я уехал уже на Жанкой, поеду автобус оставлю, все, не пускает вас вас? А нет, все, короче, я на базу автобус оставлю, все, отходим в клубу. Алло. Да, а какой Азовский, блядь, ебаный? Это же автобус шевелится. Это Азовскому, блядь, ебаный. В километрах 6 автобус шевелится.